Bugün Şəkişəhər 20 saylı orta məktəbdə inşa müsabiqəsi keçirilib. Müsabiqə ümumili lider Heydər Əliyevin anadan olmasının 91-ci il dönümünə əsr olunub. Heydər Əliyev müstəqil Azərbaycan Respublikasının qurucusu mövzusunda keçirilən müsabiqədə 28 şagird iştirak edib. Müsabiqənin nəticəsi martın 17-sində elan ediləcək. Qalib gəlmiş şagird aprel ayında keçiriləcək Ümumrespublika müsabiqəsində Şəkini təmsil edəcək. Ümumili lider Heydər Əliyevin anadan olmasının 91-ci il dönümü ilə əlaqədar Şəkişəhər Təhsil şöbəsi tədbirlər planı hazırlayıb. Plan əsasında ilk olaraq Şəkinin şəhər və kənd məktəblərində şagirdlər arasında inşa müsabiqəsi keçirilib və hər məktəbdən bir nəfər bugün keçirilən müsabiqədə iştirak etmək hüququ qazanıb. Ümumiyyətlə, Heydər Əliyevlə bağlı keçirilən tədbirlərdə əsas məqsədimiz şəhər təhsil şöbəsinin məqsədi ümumi liderin həyat və fəaliyyətdə məhəbbətin, sevginin aşılanması, onun fəaliyyətinin daha dərindən çatdırılmasıdır.